turnirde her zaman en heyecanlı olan futbolculardı. Yani futbol seyircisiyiz. En maraklısı o futbol yüzünden. Ama bizim diğer kırda, yani sizde için azman hediyeler var ki onları teklif edeceğiz ki sonunda size kulübü teklif edebiliriz. Yani ilk olarak biz tabii ki futbol maraklıdır, ülkemizde inşallahdadır. Ve biz düşündük ki iştirak eden komandalara göre az da olsa onlara esas inventar olan topu verdik. Yani biz bu yönde her üç komandaya bizim uşakların topu daha çok sağ olsun. Teşekkür ederim. Turnirin en yakışı, yani en serbest doğrusu diye Teçin komandası. Evet, üst lira. Bahçe 0-0. Oyuncusu. Bugün bir de ve biz onun hediyesini müəllimine teklif edelim. Təbrik edirik. Çok serbest bir oyuncudur. Uğurları bol olsun. Sağ olun. Demek turnirde elbette ki gol vurma oyuncular tez fərqlənir, onlar görsənir. Ama oyun komandada elə oyuncular var ki, onlar biraz arkada olur ama komandanın esas oyuncularından sayılır, yani kömək edir gol vurmağa. Biz isə elə qərara gəldik ki, o liman komandasından Aykandır. Aykanı isə dəvət edirik, hədiyyəsini verirəm. Həvəsləndirici olsun deyə çalışırıq ki, hədiyələr bol olsun, ama əlimizdən gəldiyi qədər. Sadəcə bu turnirdə çətinlik, qərar verməkdə çətinlik çəkdiyimiz iki qapıcı vardı. Onların biz hər ikisini bugün, yəni bir hədiyə, sizdə olsa bir hədiyə olmasını fikirləşdik. Məsələn, burada liman komandasından və həmçinin də Pekin komandasından qapıcıları, hədiyələrini kapitan.
Bak, uyuk durup, tüm kamerayı.